Ramiz. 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 Rüyanın qardaşına belə olmaq yaraşmır. Bacısını qoruya bilməyən qardaş. Bəsdir. Mən səndən çox narahatam. Bax, birdən gedərsən o adamı axtararsan, taparsan, ona nəsə eləyərsən. Ramiz, qətiyyən belə bir şey eləmə. Həyatımı məhv eləmə, yaxşı? Eşidirsən məni? Qətiyyən. Röya həmişə səndən danışanda ona həsəd aparırdım. Deyirdim, görəsən mənim də nə vaxtsa belə bir qardaşım olsaydı, belə sevərdi məni, belə qoruyardı. Mən həsəd aparırdım Röyaya. Bilirsən mənə nə danışmışdı. Deyir, siz uşaq olanda Röya yatıbmış, sən otağa gəlmişsən, Röyanı oyatmağa çalışmışsan, o da bilərəkdən oyanmayıb. Bir neçə dəfə adını çəkmişsən, görmüşsən ki, oyanmır, qorxmuşsan, elə bilmişsən, Röya ölüb. Sonra götürüb suyu üstünə tökmüşsən, onu oyatmışsan, ağlaya-ağlaya demişsən ki, Röya, bir də sənlə dalaşmayacağım. Bacısını bu qədər sevən, ona bu qədər dəyər verən, onu bu qədər qoruyan qardaş indi gəlib burada niyə ağlamalıdır? Elə davranırsan ki, elə bir Röya ölüb. Hardadır o Ramiz? Hardadır bacısını bu qədər sevən, onu qoruyan Ramiz hardadır? Qorxuram. Qorxma. Sevgi çox böyük bir hissdir. Sən burada oturmuşsan, belə ağlayırsan. Röya orada uzanıb hər şeyi hiss eləyir. Sən nə fikirləşirsənsə, özünü necə hiss eləyirsənsə, hamısını, hamısını hiss eləyir. Sən indi güclü olmalısan. Güclü olmalısan, Röya da sənə baxıb sağalmalıdır, ayağa durmalıdır. Başa düşürsən, Ramiz? Çox sağ ol. Çox sağ ol ki, mənim hiss elədim, hiss elədin. Mənim yanımda oldun. Birdən burada belə söhbət edirik, elə fikirləşmək ki, biz təzdən danışa bilərik, təzdən sevgili ola bilərik. Qətiyyən elə şey fikirləşmək yaxşı. Mən sadəcə sənə borcumu qaytardım. Sən gəldin bizə, mən xəstə olanda mənə kömək elədin, sağalmağım üçün əlindən gələni elədin. Hə, elə fikirləş ki, mən indi sənə borcumu qaytaram, yaxşı? Könül, mənim sənin kimi birisinə ehtiyacım var. Mənim sənə ehtiyacım var. Sənin nəfəsi və, sözü və, sevgi və məni səndən başqa heç kim başa düşməyəcək. Həm yaxında, həm də çox uzaqdadır o baxış, o gülüşü, kaş onu